Bu günki videoda günəşin zənit vəziyyəti haqqında danışacağam. Yəni günəş hansı tarixlərdə Yer kürəsində harda zənitdə olur? E, təxmini Yer kürəsini qeyd eləyək. E, əsas paralelləri işarələmişəm. 0 dərəcə paralələr, yəni ekvator, şimal tropiki dərəcəsi 23.5 dərəcə şimal enliyi və cənub tropiki dərəcəsi 23.5 dərəcə cənub enliyi və qütbləri qeyd eləmişəm. İndi biz başlayaq 23 sentyabrdan. 23 sentyabrdə günəş zenitdə olur ekvator üzərində. Deməli, günəş 23 sentyabrdə ekvator üzərində zenitdə olanda e, payız gecə-gündüz bərabərliyi deyilir. Çünki niyə görə bizdə payız fəsli başlayır. O gün payız gecə-gündüz bərabərlidir. Bu nə deməkdir? Yəni 12 saat gündüz, 12 saat gecə olur. Və artıq həmin tarixdən sonra bizim Şimal yarımkürəsində, yəni payız fəsli, cənub yarımkürəsində isə yaz fəsli başlayır. Daha sonra 23 sentyabrdan sonra günəş nəhayət gəlir cənub tropikinə, yəni 22 dekabrə. Günəş zenithdə olur cənub tropiki zəhrində. Yəni günəş şüaları 90 dərəcə bucaq altında düşür. Bu vaxt cənub yarımkürəsində yay fəsli başlayır, şimal yarımkürəsində isə qış fəsli və artıq cənub yarımkürəsində ən uzun gündüzlər, şimal yarımkürəsində isə ən uzun gecələr müşahidə olunmağa başlayır. Bu zaman cənub qütbündə qütüb gündüzləri, şimal qütbündə isə tam əksi qütüb gecələri müşahidə edilməyə başlayır. Və nəhayət yenidən günəş dövr eliyərək 21 martda yenidən ekvator üzərinə gəlir və ekvator üzərində zenitdə Bu vaxt 21 martda yaz gecə-gündüz bərabərliyi deyilir. Yəni 12 saat gecə, 12 saat gündüz olur və şimal yarımkürəsində yaz fəsli, cənub yarımkürəsində isə payız fəsli başlayır. 21 martdan sonra günəş dövrəyə gəlir, gəlir şimal yarımkürəsinə və 22 iyunda artıq günəş şimal tropiki üzərində 23 dərəcə şimal eni üzərində zenitdə olur. İndi isə 22 dekabrda dediklərimizin tam əksini deyirik. Bu zaman şimal yarımkürəyində 22 iyunda şimal yarımkürəsinə yayı fəsli, cənub yarımkürəsinə isə qış fəsilə başlayır. Şimal qütbündə qütb gündüzləri, cənub qütbündə isə qütb gecələri başlayır. Şimal yarımkürəsində ən uzun gündüzlər müşahidə edilməyə başlayır. Cənub yarımkürəsində isə ən uzun gecələr müşahidə edilməyə başlayır. 22 iyun adı yay gündönümü, 22 dekabr adı qış gündönümü, 23 sentyabr payız gecə gündüz bərabərliyi, 21 mart isə yaz gecə gündüz bərabərliyi adlanır.